Qarabağ Ermənistana aiddir. Rusiya səfərində Putinlə görüşdən sonra Ermənistanın baş naziri erməni iş adamları qarşısında çıxış edib. Azərbaycan 24 xəbər verir ki, Paşinyan onlara Qarabağ məsələsində güzəştsiz mövqedə dayanacaqlarını və ərazinin Ermənistana məxsus olduğunu deyib. Mənim baxışım belədir ki, Qarabağ Ermənistanın bir parçasıdır. Güzəştlər məsələsinə gəlincə Azərbaycanın hədələri qarşısında bizim hər hansı güzəştə gedəcəyimiz zəiflik olar. Biz bunu heç vaxt etməyəcəyik. Heç kəs bizimlə hədə dilində danışa bilməz. Biz heç vaxt buna icazə verməyəcəyik. Başnazirin ölüm yerindən görüntülər. Sputnik agentliyi Abxaziya separatçı rejimin başnaziri Gennadi Qaqulyanın öldüyü qəza yerindən videonu dərc edib. Video çarxda toqquşma anında Qaqulyanın olduğu, həmçinin hadisənin digər iştirakçısı olan avtomobil göstərilib. Qeyd edək ki, siyasətçi Qudauçk rayonunda Soçi aeroportundan gələrkən Pso-Usuxum yolunda qəzaya düşüb. Zvandriş kəndinin sakini, 1996-cı il təvəllüdlü Hacjara Tarsmanın idarə etdiyi avtomobil Qaqulyanın avtomobilinə çırpılıb. Qəza zamanı Abxaziyanın başnaziri, 70 yaşlı Qaqulin hadisə yerində vəfat edib. Onun mühafizəçiləri və sürücü xəstəxanaya yerləşdirilib. Separatçı rejimin baş prokurorunun köməkçisi da Uramit bildirib ki, hərəkətdə olarkən qarşı tərəfdəki yol xəttinin üzərinə çıxan və nəqliyyat vasitəsi ilə başnazirin avtomobillə toqquşan sürücü narkotik vasitənin təsiri altına olub. Müayinə aparılıb. Məlum olub ki, onun qanında alkoqol yoxdur. Lakin narkotiklərin istifadəsi ilə bağlı analiz müsbət nəticə verib, deyə o, Abxaziya Sputnik agentliyinə bildirib. Məlumata görə, Qaqulya Abxaz nümayəndə heyəti ilə sentyabrın 5-də Suriyaya getmişdi. Suriya bu ilin mayında Abxaziyanın müstəqilliyini tanıyıb. Rəsmi Bakı Paşinyana cavab verdi. Ermənistanın başnazirinin Moskvada Azərbaycanın Dağlıq Qarabağ bölgəsini öz təsəvvüründə Ermənistanın bir hissəsi hesab edir deyə açıqlaması beynəlxalq hüququn norma və prinsiplərinə, BMT Təhlükəsizlik Şurasının qətnamələrinə hörmətsizlik və ATƏT-in Minsk qrupunun həm sədrlərinin vasitəçiliyi ilə aparılan danışıqlar prosesinə zərbədir. Oxun ÖTƏ Azazərtaca istinadla xəbər verir ki, bu fikirləri Ermənistanın başnaziri Nikol Paşinyanın Moskvada Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı açıqlamasını şərh edən Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Hikmət Hacıyev deyib. Bununla, başnazir səviyyəsində Ermənistanın əniyyətinin münaqişənin danışıqlar yolu ilə həll edilməsi deyil, Azərbaycan ərazilərinin qanunsuz işğalını davam etdirmək olduğu nümayiş etdirilir. Ermənistan rəhbərliyi qəsdən və ya bilməyərəkdən vəziyyətin gərginləşməsinə xidmət edən bu kimi açıqlamanı ATƏT-in Minsk qrupunun həm sədr ölkələrindən birinin paytaxtında və həm sədrlərin vasitəçiliyi ilə nazirlər səviyyəsindən New Yorkda keçirilməsi planlaşdırılan görüş ərəfəsində edir. Həmçinin, bu açıqlama ATƏT-in baş katibinin gələn həftə Azərbaycana planlaşdırılan səfəri ərəfəsinə təsadüf edir. Deyəxinin mətbuat xidmətinin rəhbəri söyləyib. Açıqlamada bildirilir ki, yaxın zamanda Ermənistan rəhbərliyinin münaqişənin substantiv danışıqlar yolu ilə həllində, regionda davamlı sülhün və sabitliyin təmin olunmasında, yoxsa son 2-10 illik ərzində Ermənistan rəhbərliyində olan səhra komandirlərinin müharibə siyasətini davam etdirməkdə maraqlı olduğu bəlli olacaq. Hikmət Hacıyev bir daha vurğulayıb ki, bu kimi açıqlamalarla vəziyyətin gərginləşməsinə görə məsuliyyət tam şəkildə Ermənistan və onun rəhbərliyinin üzərinə düşür.